Salam mənim əzizlərim. O deyir dizə, Moskvaya nə vaxt gələcəksən Fərdə? Bir dəfə də Moskvaya gəl də, sən bir dənə yerində gör qardaşların nə edəcək. Yerində deyirəm, vaxtını da, saatını da. 19 dekabr 19.00 Vernadski Kongres Mərkəzində. Yaxşı tanıyırsınız. Gəlin, ayın 19-u 19.00-da Vernadskini sözün yaxşı mənasında dağıdaq. Tək sənə qulluğuzdayam. Möhtəşəm olacaq, çox güləcəyik. Gözləyirəm. Hani Şöhrət müəllim? Skyboxu tutub otaqdan futbola baxır. Hani bəs o? Ha, deyirəm sən Şöhrət müəllim, yaxşı tanımırsan. Onun pasportunun qabağına bir sənə yazıb VIP Şöhrət. Ha, nə danışsan sən? Bildi dərə, vay atana. Sən də onu işçisən deyin. Bərdan ayana, o yandan bu yana. Onu da sən deyin. Amma sən deyim Sərda. O Şöhrət müəllimdə olan ürək məndə yoxdur. Razıyam ondan. O Şöhrət müəllimdə olan əl açıqlıq məndə yoxdur. Onu bayaq marketdə gördüm. Şöhrət müəllimdə olan kişilik, vicdan, namus. Ha, yaxşı, qorladır. Bircə o qaldı ki, malayla özünü götürüb sırpasan palçığı. Divara. Mən ağrım, mən bir dənə o bazı uşağı da yer verə eləyim, işə düzəldim də canım. Hədəyəs, böyük eləmsən. Böyük bərk işləyir. İşləyir Şöhrət yəni, ona ki qapır. Ha, elə olur ki, elə olur ki, mən yürəm, mən böyük məndən qabaq. Şöhrət, öz yətmirsən də, sən olun. İndi isə Qarabağın heyəti ilə sizi tanış etmək istəyirəm. Bir nömrəli oyunçu Şahruddin Məhəmməd Əliyev. İki nömrəli oyunçu Qara Qarayev. 5 nömrəli oyunçu Maksim Medvedev. 6 nömrəli oyunçu Pedrik Anade. Qarabağ klubunun baş məşqçisi Qurban Qurbanov. Təzə oyunçudur, yoxsa təzə? Aynı biz de İngilizcem bilmir ya. Deyim. Ama nasıl yaxşı oyuncudur. Hadi kalayım şu öğretmenim. Gelsin. Futbolumuza bak. Koyma ne oyun başlasın. Koyma o gelsin sonra. Gelsin tanrı gelsin. Bak buna bak. Buna bak. Buna bak. Ne yap yap yap. Ay benim Messi. Şu öğretmenim. Sen topun olup çile yeme. Neyse. Neyse. Şöhrət müəllim, sənin topun onun, udanla vur patla deyəmək. Ay, köməklə görə, köməklə görə. Gəl, özüm, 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 atam, atam gəlib, gəl, atam. Ay, sən buna ata deyirsən, atama nə deyirsən? Mən atamdan soğumuşam bunu Daniyanla. Gəl bura, gəl bura, Şöhrət müəllim. Anlatarsın, Sərdar. Gəl, qoyatsın. Belə də, Şöhrət müəllim, belə, bu nədir, bura yeyişməyə gəlib, yenə götürüb gəlim sana onu. Elə belə şeydir. Nə şeydir? Belə ceyran sütü ya. Ceyran sütü. Ben getdim metronun qabağından götürdüm. Deyim ha, bu oyunda bu oyunun kişilərin şərəfinə vuraqda. Hə? Özüm biraz, vurursan burada. Mən yoxam bu söhbətdə, mən yoxam. Ya sözün üçün, ben Sərdara qatırlam. Yəni, futbolla bu düz gəlmir, heç olar mən. Heç düzgün gəlmir, yeri yoxdur. Ay ki, yiyib isə futbola baxmanın başqa ləzzəti var. Təsəvvür olun, onlar orada vururlar, biz də burada vururuq. Başa işləyən, onlar vurur, biz vururuq. Ha, bu kişi düzdür, bu kişi hər şey bilir. Onlar orada vurur, biz də burada vururuq. Nə də adamsın, heç olar, yetdi yer. Kişi kimi bu həyatda sənin öz sözün olmadı da. Bəşdə, onun bunun sözü. Baş şərək varlıq! Vay qara müəllim, nə gözəl kişinə salam verir. Bax, bax, bax. Nə burda elə, şey? Nə gəlin bana. O da mənə kesim o tərəfə, gəl, gəl. Şərəf müəllimə yaxın olun. Şərəf müəllim, bir daha xoş gəlmiş, Şərəf müəllim.
Sağ ol. Ne gözel kişiler geldi, ne güzel kişiler geldi. Şöhret Melim. Sağ ol. Yüceyi buraya kesmişsin. Ha Şöhret Melim, buraya beni transfer edildiler. Benim ikinci işim de bu. Yani burada futbol olanda beni buraya transfer edildiler. Gel lan burada sizin gibi bahalı bahalı kişilere kulluk edildiler. Şöhret Melim. Ay neye gülmeyen başım bırakı? Bu kişinin baş bak birinci dişi görsen de sen gülmezsen. Oğlum ben mesela dedim, sen arada o Şöhret Melim içinden çık, kodu yüngülleşsin. Sen imkan bari yayın. Arada çık, D vitamini kabul eder. Bari yayın. Bari Şöhret Melim, bari. Say yöreği Sastav'da ne var? Sastav'da yani şey, Şöhret Melim, ben burada işimi tanımıyorum. Sen belirle de, sen git oradan, şey bize ne verebilirsen. Ne üreğin istiyor baş Şöhret Melim, ne üreğin istiyor? Onu da belirle. Sen bir tane, dedim onunla oturmuşuz iki time'da. Karabağına ayarız. Sen bir tane kuzunu, bir 12 kiloluk. Kaşığı onun içini de aldın temizde, onu turşuları aldı da. Kaşığın içinden böyle dolma, molma böyle düşsün o YouTube'da da var. Ondan bir tane kaşığı ile futbola bakıp bütöv yatır. Burada parçaları yiyer. Harada pişireceksin onu? Yok, Şöhret Melim. Harada pişireceksin? Şöhret Melim, ben onu pişiririm ama problem yok Şöhret Melim. Tenderin var burada. Burada, ha burada kapının ağzını görmedin orada. Mava. Umru tendiri, değil mi? Ha. Onda sen bir tane kaşığı saz ile. Saz ile mi? Bir tane saz getir. Ne tane saz? Geçeyim yani süper. Üren istediğim bir tane saz. Mava. Oldu Şöhret Melim. Seçime bak. Şöhret Melim sen sazın oğlum. Yandırayım beni. Tamam. Şu. Bir tane saz. Oldu. Oldu Şöhret Melim. Hepsi strahtta, hepsi strahtta. Aha, ay, ay, ay. Ver gel ha. Özüm, atam özüm. Atam özüm. Atam özüm. Hadi bakalım Şöhret Melim. Merhaba. Atam bilirsen bunu ato diyorsun. Atam bilirsen. Benle danışmır ha. Ha buraya yiyorum. Ha yaka Şöhret Melim yok. Ha buraya yiyorum. Ha Şöhret Melim kesen yiyorum. Ya kesen oyunda bir tanesini içtin. İndiğine kadar utanırım. Lütçmüştüm stadyona. Cevf Sudan'ı kucaklamıştım. Ya ya o yaymış. Sudan'ı kucaklamış ha. Sudan'a vardı. İndi her şey atı var mı? Olmur. Daha indi. Al bunu. Ha. Yaka Şöhret Melim. Ayyum. Ayyum. Ay ki bu her defa aradı. Ha. Buyur. Ne at içer bunu? At vur bunu. Hemen sen de vur geçsin. Vur. Yani ağzın yere değdi. Vur. Sağ olun Şöhret Melim. Öpürem seni. Ne? Fa, fa. Aa kurtul. Sen bak sen sen. Gör ne zey yedin. Ne oldu lan bunu? Aha. Sıdan ödem gör. Aha. Den gör. Sen bu at çağırır, ne ağırır. Sen al attı. Ne ara mıydı ha? Bu mu bir şeye koydu? Değil. Aha. At geldi. Aha. Tumarlıyor attı. Ağla. Ağla. Gördün mü? Hadi bu. Getir Şöhret Melim. Bir tane saz. Merhaba. Getir. Karın saplanacak ha Şöhret Melim. Sen can bu gülü. Merhaba. Aa. Meşede zaten böyle gülersen güllerle zaten vurayalar ha. Karı tüyü kadını. Getir. Saz buradan. Kaldı. Yaksana, yaksana. Ay o değil, Ömer'in içinde. Ay yok, maşınla gideceğim, maşınla. Lağası güzel, benim burada hiç kim yoktu. Ha. Oyuna bakarım. Arbol koymuşsa, bazımız zeyn bırak bazıdan. Ömer sen başıma zeyn vururum. Bu dakika ben, bu dakika ben de gelin bazım Ömer sana, bu dakika. Kimin de bazım? Sen de var mı? Gelin bazım. Ha, bu dakika diyeyim, diyeyim ki Şöhret Melim danışmak için. Ben yok ha, o iki danışmak. Abi de, ay küçük de bir tane. Şöhret Melim benimle arbolatma diye danışır ki. İşte bu var. Abi diyor danışmak için. Ya yok. Sana arvadın numarasını yığıp veririm ben de mi? Ben bir şey deme. Benim arvadım tamam adım Ömer'e götürdüm. Karabağ kulübünün heyetinde sarı veregeni Filip Azobiç aldı. Bu yatmıştı. Gelin... gelin komandamızı destekleyelim. Karabağ. Karabağ. Nasıl bağlı desek? Karabağ. Bu getti kış yukusu. Götür bunları. Şöhret Melim'le bir elli elli ya. Ay ama maşınla. Ne ne sen? Maşınla. Maşınla. Sen ona maşın değilsen. sen için maşın doğru. Maşın bu kişinin sürdüğüydü. Royce Royce. Kapısı ele atsın ele bir restoranın kapısı atılır. Bana bak. Şöhret Melim. Böyle. Sen maşının zapasına taşır oğlum hiç sen. Yolda patlasın. Değiş buraya alto beni. Ah,
Ha, sən nə oldu? Çox şey eləmə də, sən çox şey eləmə. Haqqı çox şey edirik. Bunu, bu səndədir, xəbərin var sən. Bak, uşağı da bir geri vereyim, düzeldim, işe rahat olun. Allah, bak, sen yaşıyorsan ama bu yaşaştı. İnanın. Ha, tabi bir defa gelsin. Ha, buna bak, buna bak. Balacan düzeldim, kutarım. Balacan düzeldim, kutarım. Hacara, gelsin. Yaşar, yaşar. Bak, gel, hadi arkadaş sen yana. Sana bak, yana verdim. Gelin, oraya gelin, gelin burada. Oraya gelin. Aa, mən boş sazı neyirəm? Bunun içindəkilər ama bunun pomidoru, bunun xiyarı, bunun öbünün, bunun ətri. Deyək ki, badımcanı gəlib. Bunun badımcanı bunun qırağında. Deyək ki, xiyar da buradadır. Mən bunu qırağım. Ulan, mən de fikirləşirəm, şöhət mənim bu boş sazı. Ay ay ay. Ona zaman olsun, ona şey yapayım. Değme, değme, değme. Değme, gel buram. Yok, şöyle versin. Veren de olay yaptı. Özüm, atam özüm, atam özüm. Gel buram. Lan da şöyle etme. Gel buram. Kurban Mellim oradan bakın, şöyle etme. Gel buram. Götür onu. Ay götür onu. 11 metre. O her bir cerman ödüyorsan, vur. Şöyle benim, ne olur, lazım da şöyle. Ha, vur, at, at sen, vur, vur. Sağ ol beyler. Vur bakalım ha. Ha, oh. Ha, yandır be beni. Aha, sen gör, hazırlaşır bu. Aha. Aha, sen gör. Ha, ne? Aha, atak var. Pişe. Sana gör, sana getir. Şu, ala. Getirdi. Hı. Ah, sana bir gün at bunu neyi? Pişe. Pişe. Aha, pişe. Mini mi? Pişe. Sen mini. Aha, şu, mini. Lava yetin. Lava yet, sazı yet. Ha, ha. Hala, döndür, döndür ben bunu götür. Ha, şu. Şöyle ben, gel lan şöyle ben. Oğlu yakışı. Çok çok, çok haberi. Çok haberi. Ha, onu ne ucuna koyursan, ha şöyle ben. Onun da canı var, balaza canı var onun böyle şeyde. Ben merhaba. Ha, ona bak, ha, onun marağı yedi. Hakim birinci hisseye 3 dakika elave etti. Durdu dersen yukarı. Ha, ha ben yok. Ya kutu araya çekiştin. Sen ölmen yok. Ha, sen. Ha, yok. Ha, ben, ha, ben yine maşınla lan. Benim maşınla. Bacının numarasını vermem. Kim başlı? Hanımın da yani. Ha, gelin bazın hissi de mende var. Al, ha, benim arvadım numarası senden öyle dedim. Ha, bizimkinle padruk adı. Don önce oradan belirleyim. İsmin ise İsmail Yeşok olan sana. Sen ismin. Al adam buna bak. Ha, kapağı yediler. Aha. Kapağı yedi. Vurur, vur. Aa, vur hala, vur da sen vurma da. Vurma da buna bak hala. Sen benim oyun oynamak ola. Hala bu buydu iyi bismen. Bu da teşkil edilmişim. Gelmişim. Ha, vurma. Vurma. Vuranma diyor. E. Kimiydi o? Ha, o rakibin oyuncusu. Hansı o onu dedim ha o. Ada o rakipti. Bizimkiler hansıdır? Bizimki karadı. Ha bu karalar bizimki. Ha. İşte abi dün onlara baktım değil mi? Maşallah maşallah bu olan başım çıkıyor. Yo ben karıştı böyle kırmızılar bizimkiydi. Ha evet. Ben eşten kara bizimki de kırmızı olanında. Ama ben farkı yoktu. Sen her ağza çeşitliysen ben de orada çeşitliyim. Ha sağ ol. Sağ ol. Sağ ol. Bak gel. Hacer göre. Şöyle bak gelin şöyle. Şöyle ben hazırladım şurayı benim. Bu sizin kartoftu. Bu sizin biberdi. Bu pandordu. Bu da badımcan. Bu badımcan niye böyle? Bu pomidor badımcan ben niye yetmiyorum? Ben bunu ne diyorum kardeşim? Bu pomidoru, bu da bir şey getirdi. Aa, diyorum saz hele de saz, saz. Ne diyorum ben bunu? Hemen o da şişeceğim. Şöyle etmenim bu diri badımcanı ağır. Ay ay yok. Ya şu da ya ya götür badımcanı canımız adı ver. Götür onları. Kendi. Kendi pişir. Gel bunları. Ha. Olmadı. Pişir, pişir getir de. Ha, ya olmadı sen. Yaxşı var ha. Onun içində qor gət bər. Ha. Heç də yaxşı. Yan bunu ver. Ha şərəf mənim də. Ha. Ha yaxşı. Ha bu. Ha sus. O el quruya la, o el quruya. Ha. Tamam şərəf. Hala zaks gelersen onunla gel lan. Hala. Şeref Melim.
Bəs də şöyrət məlim, mən işdən çıxacam iyi. Haa, əşi, bu yesin. Bir sən kimi açırsan. Boş-boşunu vururuq. Vur, vur yesin. Fa, fa. Ah. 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 Çıxılı şey deyil, ciyarın dağıdırı. Aha, dəngə. Aha, adı sağırdı. Açsan, atı da var edir ya bu. Aha, da. Aha, iki tane atı koydu böyle böyle. Aha, sen tut atın birine. Hiiiha! Şurada onu. Allah. Ne kadar şöyle kan? Allah. Ben öyle bilirdim bunun böyle olacak. Götür badım canını da git bunu pişir getir. Getir şöyle ben. Merhaba. Saz bir dakika gelir. Merhaba. Ben şöyle ben. Bunu istiyorsan pişir ha. Çok. Tatlı tatlı tatlı. Tatlı şöyle ben. Tatlı. Merhaba. Yeri. Yeri daha. Bir daha da verin daha bir tane katın. Bunu da götürüm. Ay. İkinci hissə başladı. Gəlin komandamıza uğurlar arzu edək. Mərhaba. Şərəfən. İstəyirsən gəlim ona deyim ki, sən adı çəksin stadionda. Gözləmə edək. Ərdəsən. Abi dur. Abi, nədir? Parviz bülbülə deyim, yoxana deyim. Ava edəyəmə, ava çəksin, qoy edəyəmə. Sən mən balamın işinə niyə oynayırsan? Qoy mənə işin. Balamı bu böyüdürür. Salam mələşim, sən ətkə. Sizi bura kim bıraxdı? Mənim gör, atama bax, atama bax, mənə bıraxılış. Gör nədir? Mən iş başındayım, oyun şərh edirəm burada. Mənim işim səndən çətindir, gör nədir? Sən bir dənə zəhmət olmasa, denən ki mikrofonla. Şöhrət müəllim, 36-cı Skyboxdan hamımızı salamlayır. Vay, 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 siz nə danışırsınız? Mən iş başındayım, yalnız futbol haqqında mən şərh edə bilərim. Bildim nə, mənə bax. İki dənə şax yüzüyü var, şöhrət məllim almışam, iki dənə. Şöhrət məllim Qarabağ komandasına uğurlar arzuyum. Olur. Qalın mən. Sən halaldır. Valla sən halaldır, sən ki bunu elədin ha. Bunu götür, ona verirsən, bunu da öz cibə qoyar. Şöhrət məllim, mən sən adı İstanbulda, o boğazda körpüyə yazılan adamam, bu nədir? Sağ ol. Sənə qursun. Sağ ol, sağ ol, sağ ol. Hələ bir dənə tatu vurdur lan, burdan aşağıda, arama. Mənim adımı? Ha? Şöhrəti yazdırmışam, müəllim qalıb, müəllim yerləşmə. Müəllimi yazma. Şöhrət bəs eləyir, yazma, müəllimi yazma. Bu boyda bədən, oran ətər yerləşib onu bilir. Bədən böyük olalı, amma mən belə böyük adamları görən kimi, o qədər bulacaqlaşıram, bulacaqlaşıram. Razıyam. O qədər hadı otururam. Sən özümə keçir. Mən... Bəra bax. Sən o şey dör, Zubir dör, Zubir. Zubir yox, Zubir. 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 Zubir qasın. Vay, anladı, babababab, iki işlə mənə anladı. Qol! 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 Mən bilirdim qarabağ vuracaq, gördün? Halal olsun sən. Vurun, ey, vurun. Qarabağ. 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 İliş deyə bu. Gəlin komandamıza uğurlar arzu edək. Mənə bax. Mənə bax, ona dinlə onsuz tayındalıq. Onu çağır bura. Beşdən, üçdən ona xərcləyə biləz. O, yaxşı səsi var, oxuyur. O, nənəm, nənəm mağınızı damlıq. Qudur. Nə bu? Onu çağır bura gəlsin. Hə, futbola gəlmiş, iyi bu. Hə, qədər, tayım qıtar da deyəm. Ay. Sən əhkarın keyfə əhvalı. Ağ, siz yenə gəldiniz. Mənə bax. Yenə bir şey mi şey var yoxsa? Bir axı, iki dənə yoxdur. İki dənə demişdim sənə. Birin kəsdir, hala bu biri səni. Mən deyəsən futbolun başını bıraxacaq. Ha, məncə. Qulaq az. Məllim sənə çağırıb, yaxınlaşmasıya eşitsən mi? Nə desə elə, beş dənə yüzük məndə. Amma... Yox demə, cəbəl. Mən... Cəbəl. Protokoldan qırılır. Aya, protokoldan. Bax, buna bax. Sənə çıxar, salam. Salam. Nə dərsin, gəl otur. Bir dəfə görüşürüm. Üç dəfə fıran sonra gör. Hə, nə dərsin? Bu stadionda sizin səsiniz gəlməyəndə futbolun dadı olmur. Qarabağ. Qarabağ. Gördün, nə qol oldu? Hala. Bəli. Bir də o, nə qorlar? Mənə bax. Sizin qəşəng səsiniz də var, oxuyursunuz. Üçdən qardaşı zörmət edəcək. Qəşəng bir mahnıdan zaten bəlkə oxuyasın, bir əylənək. Bravo, bravo. Mahnımız gəlsin. Yanıma
Cəlat, ey sənətkar, Cəlat. Cəlat, Cəlat. Sağ ol, ey sənətkar. Bir əlli üstüm sənə. Yox, yox, mənim səsim sonra. Onda sən can. Bir dənə gəl, bu şərəfə sən vur. Ay, ay, yox, dönə yox, ey. Ay, qulaq ol. Ay, nə məcburdur? Mən də onun üçün vurayım, burada atsa çapayım. Lazımdır öldə qədər, deyilər. Götür bunu. Ha, doğuşanlığım var. Tərəz bir doğuşan kimi, bir küs sonra cəndək sənə ölçən. Sən içəyim, evə. Ondan içmə, burda. Ben sənəm burda içəyim. Hə? Buna bu, ay. Sağ ol. Birində, birində. Of. Mən arvadın nömrəsini dəyişmişdim mi? Sən onu haradan tapacaq, görəd. Ay, o biz... Buraya. Biz... Ayıbdır, mən... Sən bana deyəcəm, onun nömrəsini alın. Qulaq as, sən mən... Biz dostuq. Ayıbdır, belə... Məndən belə hərəkət edirəm. Sən də, sən də, mənə bax. Mənə bax. Ayıb olsun, əhsən. Bu kişinin tonlarla çönəcək, biz evsən mi? Ona nə sözün varsa, mənədir. Onu vırasansə, mənə bax. Bax, mənə belə şeylə. Buray, əhsən. Görə, buray. Şöhbəli, Şöhbəli, sacdan sonra bir də çay gedər, ha, Şöhbəli. Sac gəlib ki, çay da gəlir. Ha? Nə yedik ki biz? Aynıbalı sana sən. Demədi, hansım rəbbən olsun, siyələn olsun, nə bilim ki, lasın olsun. Ayıl, ayıl bir dənə səndən söhbətim var. Eşidirəm. Bunlara görə səndən çox soxman üzr istəyirəm. Bilim mi? Biz sizin qədrinizi bilməliyik. Sizsiz. Ondan sonra Rövşən Binnətlidir. Altay Əliyevdir. Vaxtsız getdi, ruhu şəd olsun. Elnur Əşrəfoğludur. Allah rəhmət eləsin. Ruhu şəd olsun. Qalanların da qədrin bilək. Üzr istəyirəm bunlara görə. Öpəyəm kəsəlindən. Eybi yox, Drobin. Nəbs vurur qarası. Atam layla. That's it.